İsrail ordusu Dəməşqin ərazilərinə silsilə hücumlar təşkil edib. Bu barədə İsrail ordusunun mediaya verdiyi açıqlamada bildirilib. Açıqlamaya görə dünən Eylat şəhərinin şimalındakı bölgədə iki Suriya puası İsrail silahlı qüvvələri tərəfindən ələ keçirilib. Buna cavab olaraq İsrail ordusu gecə ərzində Suriyanın Dəməşqdəki hərbi komandanlıq mərkəzinə və infrastrukturuna hava hücumu edib. Bundan əlavə Suriya silahlı qüvvələrinin hava hücumundan müdafiə bölməsinin istifadə etdiyi obyektlər vurulub. Suriyada insan haqlarının monitoring mərkəzinin məlumatına görə zərbələr silah anbarlarını hədəf alaraq Dəməşqə endirilib.